Azərbaycanın üçüncü peyki olan Azerspace 2 aprel ayında orbitə çıxacaq. Peykin tutumunun 46%-i artıq icarəyə verilib. Müştərilərin əksəriyyətini xarici şirkətlər təşkil edir. Azerspace 2 peyki aprel ayında orbitə buraxılacaq. Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin Satış və Biznes Əməliyyatları Departamentinin direktoru Fuad Aslanov bildirib ki, Peykin və daşıyıcı raketin hazırlanması üzrə işlər qrafika uyğun davam etdirilir. Azerspace 2 3 ay sonra orbitə buraxılacaq. Artıq Peykin tutumunun demək olar ki, yarısı icarəyə verilib. 46% tutum artıq icarəyə verilib və işlər davamlı olaraq aparılır, digər müştərilərlə danışıqlar aparılır. Əhatə dairəsi mərkəzi Asiya, Avropa, Afrika, yaxın şərq əhatə edir. Azerspace 2 Azərbaycanın digər peyklərinin hazırki əhatə zonasını genişləndirməklə yanaşı, Azerspace 1-in orbitdəki ehtiyatı olacaq. Bu da müştərilərə daha etibarlı xidmət göstərməyə imkan verəcək. O üzdən bütün müştərilərə davamlı olaraq dəstək verə biləcəyik. Müştərilər siyasında bir çox telekanallar olacaq, data xidmətləri, yeni yayımlarla əlaqədar imkanlar açılacaq, böyük ölkəmizdə və ölkəmizdən qıraq keçirilən böyük tədbirlərə dəstək ola biləcəyik. Azerspace 2 peykinin müştərilərinin böyük hissəsi xarici şirkətlərdir. Əlavə müştərilərin cəlb olunması istiqamətində də danışıqlar davam etdirilir.